Vətən müharibəsində Bərdənin ilk şəhidi olub o. Talış yüksəkliyi istiqamətində döyüşdə iştirak edib. 4 saat neytral zonada yaralı qalıb, bir neçə döyüş yoldaşını xilas edib. Özü isə elə döyüşlər başlayan gün, sentyabrın 27-sində şəhid olub. Bu dəfə növbəti qürurumuzdan, 24 yaşlı şəhid Turqut Zeynalovdan danışacağıq. Daha doğrusu danışacaqlar. Turqutun anası, atası, bacısı danışacaq. Həmişə fəxr eləyirdim Turqutla ki, Turqut kimi evladım var. İndi daha da fəxr eləyirəm. Ona görə ki, Turqut məni həm şəhid anası elədi, zirvələrə qaldırdı. Elə bilirdim həmişə ki, Turqut məni hamıdan çox istəyir, amma vətəni məndən çox istədi. Ona görə də ilk öncə Turqut sinəsini irəli verən oğlanlardan oldu. Həqiqətən onun yoldaşları deyəndə ki, ana, sizin oğlunuz çox ürəkli, çox mərd, çox qayğıkeş oğlanıdır. Hamıdan qabaq sinəsini irəli verib, yoldaşlarına deyirmiş ki, birdən müharibə başlayar, qorxarsınız, geri çəkilərsiniz, heç nədən qorxmaq lazım deyil, irəli getmək lazımdır. Və elə də olubdur, hamıdan qabaq yoldaşları ilə sinəsini irəli verib, neçə şəhid çıxardıb, neçə yaralı çıxardıb. Biz onun yoxluğuna heç barışa bilmirik. Bir dənə təskinimiz oldu ki, vətən yolda gedib. Vətən sağ olsun. Turqut bizim ən istəkli, ən sevimli balamız olub. Turqut çox fədakar. Yenə deyirəm, çox qayğıkeş. Hələ o bizi bir dəfə nə atasını, nə anasını, nə ailəsini incitməyib. Döyüşə gedəndə də anasına zəhv vurub səhər sərmiş, saat 10-da. Ki, salamatçılıqdır, anası deyib, haradasınız, bala, nətəri deyib ki, salamatçılıqdır, ana, narahat olma. Ondan sonra da zəhs atmayıb. Bax, belə də Turqut orada şəhid olur. Talışda birinci, Turqut girin bölüyü, ən birinci, Azərbaycanda döyüş başlayanda bunlar girirlər. Biz ailəmizin ən dəyərli üzvünü itirdik. Bu bizim üçün çox çətindir. Amma mən çox fəxr edirəm ki, mən Turqut kimi bir oğlun bacısıyam. Mən əminəm ki, Turqut son damla qanına kimi bu vətən üçün, bu xalq üçün, bu xalqın azadlığı üçün son damla qanına kimi döyüş meydanında öz qəhrəmanlığını göstərib. O ölümündən sonra vətən uğrunda medalı ilə təltif olundu. Bu bizi çox sevindirdi. Onun xatirələri mənim qəlbimdə çox ağır izlər qoydu. Ən axırıncı bizim şəkilimiz oldu 10 gün əvvəl. Ölümündən 10 gün əvvəl axşam üstüydü. Həyətdə turnikdə məşq eləyirdi. Çağırdım ki, gəl şəkil çəkdirək. Həmin o şəkil çəkdirdiyimiz yerdə 10 gün sonra onu tabutun gətirdilər, qoydular. Biz 10 gün əvvəl sağ olanda qucaqlaşıb şəkil çəkdirmişdik, amma 10 gün sonra onun tabutunu qucaqlayıb şəkil çəkdim. Mənim həyatımın ən ağır xatirəsidir bu, ən ağır. Yəni, bundan ağır Turqutla bağlı xatirəm olmayıb. Həmişə əyləncəli günlərimiz olub, bir yerdə çox çətin günlərimiz olub, xoş günlərimiz olub, amma ən ağır xatirəmiz, axırıncı o şəkil mənim üçün ən ağır xatirə oldu. Amma bütün bunlara baxmayaraq vətən sağ olsun, o vətən üçün getdi, vətən uğrunda getdi. Bu bizim üçün böyük bir fəxrdir. Ona görə qürur duyuram bir şəhid bacısı olaraq.